Mən hətta vaqonu olub, evi bərbad bir vəziyyətdə olan göstərən insanlara belə həsəd aparıram ki, onun vaqonu var, onun bərbad vəziyyətdə olsa da öz evi var. Mən nə zamana kimi ilan kimi sürünəcəm? Kanalımıza müraciət edən Zərdab rayon qeydiyyatlı Bakı şəhər sakini Almaz Qasımova bildirir ki, o 11 ildir sosial müavinət almaq üçün müraciət etsə də səyləri nəticəsiz qalır. Vətəndaş bununla bağlı Zərdab rayon icra hakimiyyəti Mərdan Cəmalov və rayon deputatı Jalə Əliyevadan sosial müavinət almaq üçün ona yardım etmələrini xahiş edir. Buradan üzümü tuturam Zərdab rayon icra başçısı Mərdan müəllimə. Bir də deputatımız Jalə xanım Əliyevaya, mənə sosial yardımın düzəlməsində maddi və mənəvi cəhətdən köməkli edəsiniz. Mən 11 ildir sosialımı düzəldə bilmirəm. Artıq böyük evladımın 11 yaşı var. Çox xahiş edirəm sizdən. Mən keçən çəkilişimdə də qeyd etdim. Düzdür, uşaqlarımın vəziyyətini göstərdim. Acınacaqlı bir vəziyyətdə yaşayır bu iki evlad. Onların çarpayısının, soyuducusunun nə vəziyyətdə olduğunu, yaşadıqları həyat tərzini göstərdim. Lakin mən demək istəyirəm, mənim nə ərzaq istəmirəm, nə çarpayı istəmirəm, nə soyuducu istəmirəm. Ancaq xahiş edirəm ki, mən bir otaqlı evlə təmin olunmağımda mənə köməkli edəsiniz. Vətəndaş bir ildir 4 yaşlı oğlunun nitqinin düzəldilməsində yardım edilməsi üçün bizimlə sənverilişində qeydiyyatda olduğunu bildirir. Mən buradan üzümü tuturam. ATV kanalında bizimlə sənverilişinin aparısı Zahar müəllimə. Zahar müəllim, siz minlərlə qızlarımıza qardaş, bəlkə qardaşdan da artıq arxa dayaq olmuşsunuz. Mən bir ildir ATV kanalına gəlib orada qeydiyyatdan keçmişəm. Sizin zənginizi gözləyirəm. Keçən çəkişimdə də qeyd etdim ki, bu 4 yaşlı uşağımın nitqində problem var. Onun nitqinin bərpa olunmasında mənə köməkli edəsiniz. Çox xahiş edirəm. Şikayətçi kanalımız vasitəsilə aidiyyət orqanlara səslənir. O, evinin olmadığını və ona ev verilməsini xahiş edir. Nə zamana kimi sürünəcəm? Böyük oğlumun 11 yaşı var. Artıq o 6-7 ildən sonra vətənə hərbi xidmətə gedəcək. Onu mən kirayələrdən mi yola salacam? Çox xahiş edirəm mən sizdən. Mənim vəziyyətim çox acınacaqlıdır. Çox çətinlik çəkirəm. Evdə tək yoldaşım işləyir. O da neçə ildir daş karxanasında daş atır. O da evin kirəsini kommunalı həmin ödəyir. Mən çox xahiş edirəm. Mən hətta vaqonu olub, evi bərbad bir vəziyyətdə olan göstərən insanlara belə həsəd aparıram ki, onun vaqonu var, onun bərbad vəziyyətdə olsa da öz evi var. Mən nə zamana kimi ilan kimi sürünəcəm? Mən sizdən çox xahiş edirəm. Mənə köməkli edəsiniz. Bir otaqlı evlə təmin olunmağımda, mən bu iki əsgəri sağlam ruhda böyüməsi üçün mənə dəstək olasınız. Sosialımın düzəlməyində mənə köməkli edəsiniz.